İstər avtobusların, istərsə də miniş avtomobillərinin yollarda törətdiyi qəzalarla bağlı hər gün xəbərlər eşitməyə sanki öyrəşmişik. Son zamanlar bu qəzalarda onlarla şəxs həlak olub və ya yaralanıb. Paytaxtdan Azərbaycanın regionlarına səfər edən, eləcə də rayonlar arası sərnişin daşıma fəaliyyəti ilə məşğul olan bəzi sürücülər özlərinin və apardıqları sərnişinlərin həyatını riskə atdıqlarının bəlkə də heç fərqində belə deyillər. Mütəmadi olaraq regionlara səfər edən sürücülərin bəzən sükan arxasında yuxulayaraq qəza törətməsi hallarına da az rast gəlinmir. Lakin bununla bağlı da çıxış yolu var. Baş Dövlət Yol Polis İdarəsinin əməkdaşları hər zaman olduğu kimi hərəkət iştirakçıların təhlükəsiz hərəkətinin təşkil olunması üçün lazımlı tədbirləri həyata keçirir. İlk növbədə sürücülər səfərə çıxmazdan əvvəl nəqliyyat vasitələrinin sazlığına xüsusi diqqət yetirsinlər. Təhlükəsiz kəmərinin təkcə sürücülərin deyil, sərnişinlərin də bağlanması mütləqdir. Unutmayaq ki, hərəkət zamanı sürət rejiminə ötmə və manevr etmə qaydalarına ciddi əməl etmək təhlükəsizliyimiz üçün çox vacibdir. Yuxusuz, yorğun halda sükan arxasına əyləşmək yol verilməzdir və hər 2-3 saatlıq fasiləsiz hərəkətdən sonra qısa müddətli olsa da istirahət etmək lazımdır. Bildiyiniz kimi, bunun üçün Respublika əhəmiyyətli avtomobil yollarında yerləşən dövlət yol polisinin stasionar postlarında lazımlı şərait yaradılmışdır. Rüfət Quliyevin bildirdiyinə görə, profilaktik tədbirlərə baxmayaraq, bəzi hərəkət iştirakçıları bu tövsiyələrə əməl etmir və onlar öz məsuliyyətsiz hərəkətlərində yoxlanışların qaçılmaz olduğunu təsdiqləyir. Buna görə də dövlət yol polisi Respublikanın yollarında maarifləndirici reydlər keçirir ki, bu reydlər zamanı da avtomobillər yoxlanılır, sürücülər ilə maarifləndirici söhbətlər aparılır. Paytaxta apardığımız sorğuda da sakinlərin bu məsələyə münasibəti bir mənalıdır. Onların əksəriyyəti ya sürətdə həddindən ziyadə çox sürdüklərinə görə, açdıqlarına görə ya da ki, yuxusuzluqdan olur bu hadisələr. Otururlar, rula baxmırlar. Nə sağına baxır, nə soluna baxır. Bunu oturduğun, nə yazılıb orada, onu da sürgünəndə. Qaça-qaçla heç nə olmur ki, özdəki belənsə vaxtlar, hava da istəyir. O adam ki, oturmalıdırlar, yanında adamı varsa, oturubsa ailəsi, birinci onu fikirləşməlidir. Baş Dövlət Yol Polis İdarəsindən verilən məlumata görə, bu ilin 6 ay ərzində qeydə alınan 244 yol nəqliyyat hadisəsində 77 nəfər ölüb, 216 nəfər müxtəlif dərəcəli xəsarətlər alıb. Məlumatda o da bildirilir ki, ötən ilin müvafiq dövrü ilə müqayisədə yol nəqliyyat hadisələrinin sayı 17,6%, ölənlərin sayı 23%, yaralıların sayı isə 15,6% azalıb. Ümid edirik ki, son günlər baş verən bu dəhşətli qəzalar sürücülərimiz üçün bir siqnal olacaq. Təhlükəsizlik siqnalı.